Serdaroğlu'nun həyat yoldaşı Həsənova Şahane. Ali Yahyayev ilk dəfə 2010-cu il fevral ayının 13-də Şəhidlər Xiyabanını ziyaret edir. Mətbuat işçilərinin hər birinin təşəkkürlə bura yığıldığı üçün biz bu günlə işləncələrlə araşdırma mərkəzinə Həsənova Şahla xanımın dəvətinə görə, şikayətinə görə biz bu mətbuat konferansını keçirməyə məcbur olduq. Demək, məsələ nədədir? Bu həyat yolda Şahla xanımın həyat yoldaşı Ali Yahyayev bildiyimiz ki, bir neçə dəfə həbs olunmuşdu. İlk həbsi onun 2010-cu ildə oldu. 4 il 6 aylıq həbs cəzasına məhkum olunmuşdu. 2015-ci ildə ikinci həbs oldu və ondan sonra əfvlə 5 il, demək 5 ay həbs çəkdikdən sonra prezidentin əfv fərmanı ilə azadlığa buraxıldı. Ondan sonra 2020-ci ildə demək Ağır Cinayətlər Məhkəməsinə qarşısında idi səhv eləmirəmsə. Hə, orada 22-ci il may ayının 2-si idi. Orada onu həbs edədilər və inzibati qayda Nəsimi məhkəməsinin qərarı ilə 30 qan həbs cəzası verdilər inzibati qaydada. Bu artıq neçənci həbsidir? Demək 2015-ci ildə düz inzibati qaydada həbs olunmuşdu, amma sonradan Nardaran hadisələrinə görə müddət artırıldı və həmin maddə ilə Nardaran hadisələrinin iştirakçısı kimi onu da həbs edədilər. Yəni bu Ali Yahyayevin birinci məhbusluğu deyil, dəfələrlə bu insan məhbus həyatı yaşayıb və ailəsini iddia elədiyinə görə bizim gördüyümüz bəzi məqamlar var ki, hansı ki biz o məhkəmənin qarşısından aparılanda şəxsən mən də orada iştirak etmişəm. Həmin gün demək, polis bölməsinə mən özüm də gedmişəm, o 5 nəfəri saxlanmışdı və o zaman da 30 qalaq həbs verilən zamanda o Nəsimi polisinə heç bizi hətta məlumat ala bilmirdik. Nəsimi polisinə aparılmağın tam axşam saatlarında biz eşidə bildik, bilə bildik, öyrənə bildik. Və görünən odur ki, burada müəyyən prinsiplər var və o insana qarşı müəyyən hakimiyyətdə qızıq var. Mən istəyirəm həyat yoldaşı Şəhla xanım geniş bu haqda məlumat versin, həyat yoldaşının başına gələnlər və bu həbsin səbəbləri nədir və bugünkü nə ilə o ittiham olunur? Mən Yahyayev Ağali Eldaroğlunun həyat yoldaşı Həsənova Şahane. Ağali Yahyayev ilk dəfə 2010-cu il fevral ayının 13-də Şəhidlər Xiyabanını ziyarətə gedərkən həbs olunur və 4 il yarım ona iş kəsilir. 4 il yarım, o ilk dəfə həbs olunan və indiyə qədər də onun o həbs olunma görüntüləri YouTube-da da var, bütün yəni mediada qalmaqdadır, yəni 2010-cu ildən bugünə qədər. O ilk həbsində də o işgəncələr görüb, yəni onu necə deyim, hər dəfə işgəncə etdiyəndə deyirlər ki, yəni əl çək də sən, yəni çəkil, deyən bir tərəfdə niyə gedirsən? O deyir, biz Şəhidlər Xiyabanına yığılıb getmişik, neynəmişik ki? Belə, 4 il yarımdan sonra düz onu, yəni axırıncı günə, onun yəni ilk həbs olmağı, cavanlığını, yeni ailə qurmağı, yeni övladı dünyaya gəlməyi heç birini nəzərə almadan, yəni onu son günə qədər həbsdə saxladılar. Yəni, əslində ilk həbs olanda güzəşt olunur, onun üçdə bir, yarı strok, belə bir şeylər. Dedilər ki, ümumiyyətlə şamil olunmayacaq, bu insan zakazla həbs olunubdur. 4 il yarım axırıncı günə qədər həbsdə qalır və azadlığa çıxır 2014-cü ildə. 2014-cü ildə azadlığa çıxandan sonra yenə də biz artıq yəni narahat oluruq. Bütün günü uşaq, özümüz ki, yəni bunun hər gün artıq həbs olunma ehtimalı var. Çünki bizi hara gedirdik? Biz adi xəstəxanaya gedirdik, ailəcə harasa gedirdik. Bizi izləyirdilər maşından. Yəni bu da onu göstərdi ki, yəni biz artıq bilirdik ki, onu yenidən həbs edəcəklər. Və 2015-ci ildə ilk dəfə Müsəlman Birliyi Hərəkatı yaradıldı. Ağali də həmçinin Müsəlman Birliyi Hərəkatının idarə heyətində seçildi. 2015-ci ilin ilk dəfə noyabrın 5-də o axşam saatlarında Sabunçu polis bölməsinə gedir. Bir nəfər, dindarlardan bir nəfərin həbs olunduğunu eşidir və onun arxasıca bölməyə gedir. Ora gedərkən gedir elə çatır, çatan kimi deyir ki, burada rəisin yanına girmək istəyirəm. Elə girəndə onu oradaca vurublar və bunu qıraqdan uşaqlar görüb dostları. Arxasıca gediblər və bütün arxasıca gedənlər də həbs olundu.
Və onlar məhkəməyə çıxarılırlar. Yenə də bu ona bu dəfə 30 sutka inzibati həbs verilir. Əslində 2015-ci il 5 noyabrında. Və bu yenə biz eləm ki ondan sonra bir həftə sonra görüş alır. O həftədə 2 dəfə zəng vurur. Axırıncı zəngi olur onun noyabrın 25-ində o bizə zəng vurur. Deyir ki, çünki o 2000 o sutkalıqda Sabunçuda həbs olunanda da biz onu gedib görəndə işgəncə izləri açıq aydın üzündə görsənirdi. Onun gözünü çox pis vurmuşdular. Ondan sonra o açqı taxmağa başladı. Və üzündə açıq aydın o izlər görsənirdi. Bununla bərabər həmçinin onun paltarlarını cırmışdılar üzərindən. Çünki o bizə mənə 25-i günü zəng vuranda dedi mənə çöl bayır geyimi gətir geymək üçün də. Yəni paltarlarımı cırıblar. 25-i günü bizim axırıncı zəngimiz olur. O 26-sı günü biz səhər eşidirik ki, Nardaranda məlum olaylar artıq bu hər kəsə bəllidir. 26 noyabr. Nardaran hadisələrini eşidirik və onun səhərsi günü, 27-si günü onun zəng günü idi və o evə zəng vurmur. Biz nigaran qalırıq və mən narahat oluram. Həmin o sutqalıq inzibati yerin o telefonu ilə əlaqə saxlayıram. Oraya idarəyə yığıram ki, bəs bu adamın zəng vaxtı idi. Niyə yığmadı? Dedi, onlar burada yoxdular. Və mən çox narahat oluram. Necə bunlar burada yoxdular da? Bu adamın həbs müddəti tamam olmayıb, inzibati həbs yerindədir. Hə, sonra sonrakı olaylar bəllidir. Artıq onu oradan cinayət işi açıb, Kürdəxanaya aparmışdılar. Sonra banditizm bu işlə məşğul olmuşdu. Və biz artıq onunla 2016-cı ilin ilk dəfə mayında biz onunla görüşə bildik. Bu Nardaran hadisələrindən sonra ilk dəfə 2016-cı il may ayında görüşdük. Və o bizə dedi ki, elə hadisə olan gün bizi deyir, bayırda nə baş verdiyindən xəbərimiz yox idi. Bizi deyir, elə maşına mindirib, aparıb məhkəməyə çıxardıq, barəmizdə cinayət işi açıb, bizi Kürdəxanaya gətirdilər. Yəni, biz deyir, bilmirdik bayırda nə baş verib ki, bizi deyir, elə bil ki, ağır cinayətkar kimi deyir, bizi gətirdilər də məhkəməyə. Özümüz də deyir, çox narahat idi, həbsimizdən çox. Bayırda nə baş verdiyindən narahat idik ki, görəsən nə olur ki, bizə bir vücud rəftar edirlər. Və orada da məlumdur, Nardaran hadisələr, ümumiyyətlə, yəni məhkəmə prosesləri, hadisələr, yəni məlumdur. Hal-hazırda onların bugün, onların işləri Avropa Məhkəməsi artıq kommunikasiyadadır, araşdırılır. Və o Nardaran hadisələrinə görə həbs olunan artıq bir neçə nəfərə, həm işgəncə faktına görə, qanunsuz həbsə artıq təzminatlar verilibdir. Yəni, onların işləri artıq Avropa Məhkəməsi baxıbdır və digərlərinin də kommunikasiyadadır işləri. Bütün bunlar göstərir ki, yəni, bu insanlar günahsızdırlar, günahsız yerə həbs olunublar. Və Ağali Yahyayev, deməli, biz görüşəndə yenə işgəncələrdən danışdı, çox ağır işgəncələr görmüşdü. Bunlarım yəni məhkəmə tərəfindən də təqdim olunub. Və 2021-ci ildə yenidən o, deməli, prezidentin əsərəncamı ilə azadlığa çıxdı. O gündən bu yana, yəni, deməli, bir də keçən il, 2022-ci il, deməli, may ayının 20-sində Ağır Cinayətlər Məhkəməsində digər bir dindar narkotiklə şərlənirək həbs olunan dindar şəxsin məhkəməsinə getmişdi və o məhkəmənin qabağından onu polislər həbs edirlər. O görüntülər də yenə var bütün sosial mediyada. Və onu o həbsində, inanırsınız, mən bütün bu o birinci həbsi və ikinci Nardaran həbsində gördüyü işgəncələrə görə mən dedim ki, artıq bunu məhkəmənin qabağından həbs ediblər. Bu dəfə buna heç nə eləməzlər. Və bu zəng vururdu, nəsə heç nə bildirmirdi. İlk dəfə o iyun ayının, 2022-ci il iyun ayının biri apellyasiya məhkəməsində çıxdı o. Apellyasiya məhkəməsində biz onu görəndə tanımadıq. İnsan 10 günün içərisində tanınmaz dərəcədə dəyişərmi? Yəni, görün bu necə işgəncə görüb ki, yəni həqiqətən tanımadıq. Onu gətirdilər uzaqdan qaydordan. Zalda oturdu. O başlayıb işgəncədən danışanda, mən həqiqətən İnanma, necə deyim, yəni inana bilmirdim. Deyirdim, sən birinci həbsində işgəncə, Nardaran hadisələ, bu boyda hadisədə işgəncə, bu adi məhkəmənin qabağından həbs olunduğuna görə də mi insana bu boyda işgəncə verərlər? O, müsəlman birliyi hərəkatı ümumiyyətlə bütün üzvləri,
Həmçinin bu son dindarların son həbsi kütləvi sürətdə şərlənərək həbs olunmasına görə artıq biz özümüz də hər gün narahat idik ki, bunu gəlib yenidən həbs edə bilərlər. Hər gün gözləyirdik, ya bunu evdən gəlib götürəcəklər, ya bunu yolda. Amma biz bu son müddəti, inanırsınız, o çıxıb işləmir də, hara gedirdi, biz onunla bir yerdə idik maşında. Ya mən, ya uşaqlar, ya hamımız bir yerdə. Tək olmayıb, bir yerdə biz məhkəmələrə də getmişik. Hər yerə, yəni bir yerdə olurduq. Axırıncı uşaq bu 31-i evdən necə çıxdı o da evdən? Axşam saat 7-nin yarısı idi, 31 avqust. Və daha səhər anası zəng vardı ki, gəlib məni bağdan apararsan, ürəyim darıxır, evə istəyirəm. Dedi, axşam səhərini gələrəm. Axşam saat 7-nin yarısı idi, durdu qəfil ev geyimində. Dedi, heç yana getməyəcəm, başqa bir işim yoxdur, amma bağa gedirəm. Ev geyimində oturdum aşağı, hətta uşaqlar arxasıca ağladılar. Lata bizi də apardı, həmişə səninlə gedirik axı. Dedi ki, gələndə yer olmayacaq maşında da, yəni gətirəndə həm anasını, həm bacısını, uşaqları da gətirməli idi, yer olmayacaq. Ona görə tək çıxdı. Çıxdı, getdi. Bir saat ərzində artıq o bağa çatmalı idi. Mən zəng vurdum, artıq telefonlarla cavab vermədi. Nigaran qaldım, yenə dedim, bəlkə telefon maşında qalıb, düşüb, başı qarışıb. Orada, oradakılara yığdım, dedilər, bura gəlməyib. Və ondan sonra mən çox narahat olmağa başladım. Və artıq mənə dedilər, səbirli ol, 1-2 saat keçsin, 3 saat. Dedim, yox, da bundan artıq mən səbir eləyə bilmərəm. 102 xidmətinə zəng vurdum, neçə dəfə ambusmanın qaynar xəttinə zəng vurdum. Dedim ki, adam maşın qarışıq yoxa çıxıbdır. Yəni, başqa yerə də getməyəcəkdir. Çünki hamı bilir ki, əhali yəni, inancılı şəxsdir. O, ümumiyyətlə, ev geyimində, bayra, o cür geyimində bayra çıxmaz heç vaxt. Mənə bölmədən zəng vurdular, dedim ki, bəs adam maşından gedib çıxdığı yer və gedib çatacağı ünvan bəllidir, bu adamı kameralarla tapmaq olmurmu? Dedilər, sizə gün ərzində məlumat verəcəyik. Gün ərzində heç bir məlumat verməlidir. Səhərsi günü, ayın biri, mənə yenə Abşeron polisindən zəng gəldi, yenə ağali haqqında məlumat istədilər məndən, verdim. Dedim, bəs nə məlumat verə bilərsiniz, axşamdan bura bir irəliləyiş var, dedi, heç nə, sizə zəng vuran nömrə ilə özünüz əlaqə saxlayın, onlar sizə məlumat verərlər. Ora yığdım, o nömrə dedi ki, biz gün ərzində məlumat verə bilərik, heç bir məlumat yoxdur. Təzədən mən yenidən gün orta saatlarında ambusman aparatı, yenə qaynar xəttinə yığdım, ambusman aparatına axırıncı söz bu oldu ki, siz biz onun yerindəyim, biz o adamı haqqında məlumat alaq. Dedim də, yerini bilsəm, mən sizə niyə müraciət edirdim ki? Biz narahatıq bu insanın sağlığından və həqiqətən biz o bir günü o insanın sağ olduğundan narahat idik. Yəni, tutulmağı tək, yəni, deyirdim, eybi yoxdur. Biz artıq 3 dəfə həbs həyatı yaşamışıq. Deyirdim, eybi yoxdur, həbs olunduğunu bilim, amma harada olduğunu bilim. Yəni, ailəni, uşaqları bu qədər narahat qoymaq olmaz. Evdə mənim, üzr istəyirəm, balaca qızım. O, ürək qüsurlu dünyaya gəlib, bu hadisələrlə əlaqədar stres keçirdib. O, Nardaran məhkəmələri vaxtında ürək əməliyyatı keçirdib və o çox narahat olur. Ümumiyyətlə, stres keçirdəndə o uşaq çox pis təsir edir. Və bütün mənim bu narahatlığımı bilir, atanın yeri bəllidir, atam haradadır, deyə bilmirəm, tutulubdur, haradadır. Yəni, mən məlumat verə bilməm uşaq, uşağın qızdırması qalxdı. Həqiqətən, səhərə qədər vəziyyəti çox ağır oldu. Oğlan 13 yaşında çox pis stres keçirdib, çox pis təsir eləyib ona. Uşaq təsəvvür edin ki, o gözünü açıb türmədə böyüyübdür, deyə bilərik. Yəni, gözünü açıb məhkəmələr görüb, türməyə gedibdir, atasını ancaq orada görüb. 10 il olur uşaq, yəni ata üzünə həsrət qalıb. Deyir ki, nasıl onun axırıncı sözü nə oldu mənə? Deyir ki, anam, mən daha polis görmək istəmirəm. Evə ya haradasa, ümumiyyətlə, sən türməyə də getsən, mən getmək istəmirəm. Nə o türmə işçilərini, nə polislər, heç kim görmək istəmirəm. Uşaq çox ağır psixoloji sarsıntı keçirdirdi. Deməli, ayın biri, bir də bir sutka sonra mən Abşeron polisinə getmək, ondan qabaq biz Daxili İşlər Nazirinə getdik, ərizə ilə müraciət elədik, bacısı və mən, ki onun yerini bizə bildirsinlər. Ərizəni atdıq, çıxdıq, gəldik. Gəlib mən Abşeron baş polis idarəsinə çatanda, girdim, dedim şikayəti, çünki mənə israrla oradan zəng vurub, hətta o 31-i gecəsə israrla deyirlər ki, gəlin burada şikayət ərizəsi yazın, itməsi barədə. Səhərsi günü, ya bürsün, nə vaxt gələr, mən dedim, uşağın qızdırması qalxıb, halı pisdir, mən evdən çıxa bilmirəm. Dedilər, sabah ya bir gün gələr. Mən ayın biri artıq Abşeron polis idarəsinə çatanda, dedim ki, mən şikayət ərizəsi yazmaq gəlmişəm, yoldaşım bir gündür itkin düşüb. Dedilər ki, adı familiyası deyən kimi, orada xidməti telefonla növbətçi hissədə dayanan bir işçi
ki məsələn o at familiyanı deyən kimi də sizin yoldaşınız deyir itməyin, Kürdaxandadır. Dedim Kürdaxaniyə özü ayaqları ilə gedibdi. Yəni itibdi, adam evdən çıxıb geri qayıtmayıbdı. Bizə də heç bir rəsmi qurum məlumat verməyibdi bizə. Adamın həbs olunması barədə. Belə bunu öyrəndi Kürdaxaniyə. Yenə mən bunlar artıq mənə bir gün ki məlumat verməmişdilər. Mən onların sözünün dəqiqliyinə etibar etmədim. Və ayın ikisi günü səhər mən yollandım Kürdaxaniyə. Dedim gedim, əgər bu adam ora aparılırsa sistemdə bu adamın adı çıxacaq. Çatdım ora, məlumat verdim, sistemə baxdılar, mənə məlumat verdilər ki, bəli, Ali Yəhiyyə buradadır, Kürdaxaniyə gətirilibdir. Mən dedim, ona elə bir dəst, sadəcə o həyəcanda bir dəst paltar götürmüşdüm ki, adam yəni normal paltar olsun, məhkəməyə də çıxsa geyinməyə. Paltarı verdim, qapıdan çıxdım, gəldim, dedilər gün ərzində sizdən əlaqə saxlayacaq. Gəldim evə, axşam saat 5-də o mənə zəng vurdu evə. Ümumiyyətlə, bu, bütün bu həbslərində o heç vaxt telefonunda ilk zəngində nə işgəncə olmayıb. Ümumiyyətlə, telefonda o bizə işgəncə var da içində ya məhkəmədə deyib, ya görüşdə deyibdi. Amma bu dəfə onun telefonu götürən kimi ilk kəlməsi bu oldu. Məni Mehdiabad svetoforunda saxlatdırdılar, narko biznesin işçiləri. Mehdiabad polis bölməsinə apardılar, işgəncə verdilər. Yəni, salamdan sonra ilk kəlməsi bu oldu. Heç soruşmadı, nə var, nə? Dedim sənin üzr istəyirəm. Konkret olaraq dedin ya, necə işgəncə verdin? Dedi, işgəncə olundum. Yəni işgəncə olundum. Yəni ağır işgəncələr görəm, yəni fiziki işgəncə. Yəni burada tək psixoloji getmir. Fiziki işgəncə gördüyünü dedi. Çünki o artıq neçə dəfə işgəncə olunub, o deyərdi ki, fiziki deyə psixolojidir. Dedi, fiziki işgəncə görmüşəm. Ağır, hətta dedi, çox ağır şeylər oldu. Dönə-dönə bu cümləni təkrarladı. Çox ağır şeylər oldu. Dedim, bəs nə oldu, sən razılaşdın mı onların dediyin? Deyir, mənə dedilər ki, sən yuxarıdan əmr gəlib, getməlisən. Yəni, bunu götürüb getməlisən. Boynunu almalısan da bu narkotik, səndən tutulma əmrin gəlibdir. Narkotiki götürməlisən, belə deyilər. Nasıl maddədir şəhəni? 234.4.3. Mən də ona, inansınız, çox narahat halda dedim ki, dedim, necə yəni, sən qəbul elədin, bunu imzaladın. Dedi, hə, çox ağır şeylər oldu, mən məcbur qaldım. Dedim, niyə? Mən həqiqətən orada çox pis oldum. Bilirsiniz, niyə? Çünki biz ailə ilə son bu həbs olunan dindarların məhkəmələrini gedirik. Hamısı da narkotik ittihamı ilə yəni, mühakimə olunurlar da, bilirsiniz. O həmişə məhkəmədən çıxan da biz söhbət eləyirik bu barədə. Biz artıq onun yəni, həbs yoldaşıyıq da, belə deyək. Söhbət eləyəndə o həmişə deyir ki, deyir, niyə bunlar deyir, qol çəkib qəbul edirlər də? Yəni, qoy adama bir şillər, bir təpik dəysə, nə olacaq ki? Yəni, bu adam fiziki işgəncədən qorxub, nə isə qəbul edən insan deyil. Çünki o artıq çox ağır işgəncələr görmüş insandır. Deyir ki, yəni, adama bir təpik şillə dəyməmiş qəbul edib ki, yəni, qol çəkibdir də bu şeyə. Yəni, mən bundan bilirəm ki, bu adam işgəncə ilə və yaxud da öz xoşu ilə imza atan bir şəxs deyil. Və belə bəlli olur ki, o deyir ki, çox ağır şeylər oldu. Dedim, sən işgəncədən qəbul etməzsən axı, deyir, qarşıma ağır şeylər qoydular. İnancılı şəxsdir, siqaret çəkməyən, yəni narkotik ümumiyyətlə bizə yəni, yad bir kəlimədir. Bu kəlimənin bizim adımızla uyğunlaşması belə yəni, aid deyil də, yəni bunun aidiyyəti yoxdur. Vəkili Zibeydə xanım Sadıqovadır. Çünki onun bundan əvvəl bu yaxınlarda bir cərimə cəzası olmuşdu ona qarşı. Cərimə cəzasına görə o Zibeydə xanımla müqavilə Zibeydə xanım həmin işi Avropa məhkəməsində göndərmişdi. Ona görə artıq onun yəni, vəkili idi. O özü də həmişə bayırda olanda dönə-dönə deyirdi ki, mən nə vaxt həbs olunsa Zibeydə xanıma da bu söz demişdim, bizə de ki, məni Zibeydə xanım müdafiə eləyəcəkdi. Yəni, o gündən də bərabər, onu deyim ki, həmin o həbs olunan andan etibarən mən 102-yə ambusmana zəng vurandan sonra Zibeydə xanıma zəng vurub məlumat vermişəm Zibeydə xanım. Bütün gecəni mənlə bərabər onu axtarıb, bütün bölmələrə zəng vurub, bütün hər yerdən bu adam barəsində məlumat almağa çalışıb, ona heç bir məlumat verməyiblər. Görüşə bilibmi? Yox, görüşməyib. Bugün hələ o, çünki 5-ci günü biz artıq bildik ki, ona qarşı cinayət işi açılıbdır. 6-cı bazar günü iş günü olmadığı üçün bugün hələ o iş materiallarını gedib götürməyib. Yəni, polis idarəsindən. Müsəlman Birliyi Hərəkatının ümumiyyətlə siz yəni, başına gələnləri yəni, hər kəs bilir. Nardaran hadisələrindən bugünə qədər olan onun hərəkat üzvlərinin həbs olunması, şərlənməsi, onların 90%-ində yəni, narkotiklə şərlənməsi artıq göstərir ki, yəni, ağayədə nə üçün həbs olunubdur. Ümumiyyətlə, yəni, olub mu İranda? Gedib mi İrana ziyarət? Ziyarətdə olmuşuq bir yerdə ailəlikcə. Səsəvvür edeyim, mən ki, Rüca zəng çatmadı, biz narahat olduq deyidim. Mən artıq telefonda 102 ambusla danışıram, uşaqlar işidirlər ki, ata yoxdur.
İkisi də başladılar həqiqətən ağlayıb narahat olmağa. Dedim ki, ne deyir, günah bizdədir. Deyirəm, siz niyə özünüzü günahkar hesab edirsiniz? Deyir, günah bizdədir. Kaş biz atayla gedərdik, tək buraxmazdıq onu. O desə də həmişə ağlayırlar ki, o bizi də apar bizdə. Deyir, kaş biz gedərdik, biz yanında olsaydı onu həbs eləməzdilər. Tələbim odur ki, yəni aidiyyatı qurumların məsuliyyətsizliyi artıq göz qabağındadır. Bu insanın həbs eləməkləri az deyilmiş kimi bir gün bizə yaşatdıqları o stres. Yəni, mən indiyə qədər onun nə birinci, nə ikinci, nə üçüncü həbsində o stresi yaşamamışdım. Yəni, o bir gün onun həmişə həbs olunub, bilmişik hara gedib, polis tutubdu. Yəni, sırazı bilmişik də. Bugün bu dəfə onun bu bir sutka ki, məlumat ala bilməmək həqiqətən bizə o həbsdən də ağır gəldi. Biz onun narahat idik sağlığından. Və o özü həmişə deyir ki, məni bu dəfə deyir, tutmayacaqlar, öldürəcəklər. Ona çox adam deyir, hamı deyir. Sən çıx, get, rahat yaşa, bəs sən çəkdiyin bu əzablar, o insanın artıq o, necə deyim, sağlam bir yeri qalmıb işgəncələrdən, həqiqətən. Yəni, çox narahat, o da, biz də həm psixoloji, həm mənəvi, yəni, çox əziyyət çəkmişik. Mən özüm də həmişə deyirdim ki, bəlkə biz çıxaq, gedək buradan, rahat bir yerdə, rahat yaşayaq. Deyirdi, yox, bura mənim vətənimdir, Azərbaycan vətəndaşıyam, mən vətənimi qoydum, niyə harasa getməliyəm? Niyə? Mənim nə günahım var, nə bir cinayətim, nə bir qəbahətim var ki, mən çıxam, qaçam buradan. Yəni, bu qaçmaq ona bəncə ki, yəni, mən qəbahətim var, qaçıram. Mənim heç bir qəbahətim yoxdur, mən alnı açıq, uzaq bu ölkədə yaşayıram, Azərbaycan vətəndaşıyam. Mənim heç bir yəni, narahatçılığım yoxdur bu sarıda. Həqiqətən bizim üçün düzdür. Biz öyrəşdiyimiz bir halda, proses bizim öyrəşdiyimizdir. Amma hər dəfə ki, həbs daha çox psixoloji bizə sarsıntı verir. Üstə daha da ağır gəlir. Çünki müddət uzanır və biz o çıxır bir müddət, biz ona alışırıq və onu yenidən həbs olunması həqiqətən çox ağır gəlir. Üst-üstə daha çətindir. Mən deyərdim ki, onun birinci həbsindən çox. İndi daha çox bizə uca pis təsir edir. Yəni, bir insan, cavan bir insanın ömrünün bu qədər həbsdə heç nədən günahsız yerə keçməsi yəni, hamını narahat edəcək bir durumdur. Ən çox da biz ailə üzvləri olaraq bizi, övladlarını. Yəni, onlarla vaxta qədər yəni, atasının heç bir cinayəti olmaya, atasına həsrət çəkib böyüməlidirlər bu uşaqlar. Həkim əlaqədar olaraq məsələ çox qabardılmalıdır. Niyə görə? Hər bir saxlanılan şəxsin, təqsirlənən şəxsin vəkillə təmin olmasında ilk 6 saat əsaslı müəyyənləşdirir də. Yəni, əsasən o ilk 6 saat ərzində baş verənlər önəmlidir. Amma bizdə nə baş verir? Heç bir halda biz gördüyümüz kimi Başa Yana xanım dedi ki, günlərlə, hətta nəyə ki 6 saat, bir sutqa ərzində belə heç nə vəkilləri, nə ailələri bu haqda məlumatlandırılmır və işgəncə faktı, artıq bunlar da deyə təsdiqlədilər ki, işgəncə olub, işgəncələ istədiklərinin nail olduqdan sonra vəkillərlə görüşməyə imkan verirlər. Artıq bu ifadədən sonra, etirafdan sonra heç bir şey dəyişmək olmur. Bu, böyük bir problemə yol açıb. Bugün də Azərbaycan polis idarələrində baş verən ən narahat məsələlərdən biri budur. Bu, düşünürəm ki, hər zaman səsləndirilməli də qeyd olunmalıdır ki, vəkillə alanda təmin olunma məsələsində böyük problemlər yaşanır və bugün də davamlıdır.